Evin tek oğluyam mən, yoxdur bacım, qardaşım. Pulum, param, en qədər evim, eşiyim, damdaşım. Dostlarım səhəricə şəhərdə fırlanırlar, mənisə atam buraxmır, bir ələ azdır yaşın. Ama dostlarım səhəricə şəhərdə fırlanırlar, mənisə atam buraxmır, bir ələ azdır yaşın. Mənisə papam buraxmır, bir ələ azdır yaşın. Söz anala iki pul demiyirsiz pula, öyrəşmüsüz şofir otursun rula. Cilvə 5-6 min euro boy yine, gedeyik dərdik, gedeyik İstanbul'a. Ala gəl görüşək, söhbət eləyə gəyətdə, bu həll olunmur telefonda xəttə. Gedey oturaq çay çıda bir çay vura, gözləyirəm 12-də baksa vətdə, gözləyirəm 12-də baksa vətdə. Papam icazə verməyir, sən ön icazə verməyir, gedim də qaşmış eləyim, kişi icazə verməyir. Atam bırakmır, yaman xasiyyəti döndü. Yazınlar ki bu vaxtlar şəhər yaman qaynıyır. Mən isə atam bırakmır, yaman xasiyyəti döndü. Məni papaşa bırakmır, yaman xasiyyəti döndü. Sən tanıyan yanımda çox adam var, qonaqlıqdır meyxana var, muğam var. Burada sənin yerin yaman görsənir, darıxmışıq sənə hamıdan salam var. Ey papa səni məş bırakmıyır, ay qaqaş, bəlkə yuxuya verərsən yavaş yavaş. Dönməyəcək bir də cavanlıq geri, yi içkinən həyata bu gözlən yanaş, yi içkinən həyata bu gözlən yanaş. Papam icazə vermir, sən ön icazə vermir, mən də çox istəyərdim ki icazə vermir. Papam icazə vermir, özüm ölüm vermir, mən də gedərdim amma papam icazə vermir.